Azizim sefa geldin. Hoş geldin, sefa geldin. Ne ben öldüm kurtardım, ne sen insafa geldin. Bu meşhur halk bayatısının sözleri. Ve dahi bestekarımız Cihangir Cihangirov'un ilahi musikisiyle vehdet teşkil ederek bu güzel mahnı Delikür filminde seslenir. 1969. yılda İsmail Şıxlı'nın eyni adlı eseri esasında rejissör Hüseyin Seyidzade'nin Delikür filmi tamaşaçılara təqdim olunur ve təqdim olunan gündən günü bugüne kadar da sözü gedən film bakılır, sevilir ve filmi daha da maraqlı edən, daha da sevdirən elbette ki Cihangir Cihangirov'un güzel musiqisidir. Cihangir Cihangirov'un film musiqisi isə bu ayrıca bir mövzudur. Onun Qatır Məmməd, Yenilməz Batalyon, Köroğlu, Delikür filmlerini yazdığı musiqisi büyük bir yaradıcılıq sənət nümunəsidir. Ve elə Delikür filmində çoxlarınız yəqin ki hatırlayırsınız, məşhur Anakür mahnısı. Ve Anakür mahnısını Gülağa Məmmədovun icazkar ifasında biz dinləmişik. Eyni zamanda həmin filmdə haqqında bəhs etdiyimiz bayatılar Elmira Rəhimovanın ifasında gözəl bir formada təqdim olunur. Müasir dövrümüzdə isə Brilliant Dadaşova, Fərqanə Qasımova kimi sənətkarlarımız bu gözəl nəğməni özünə məxsus formada ifa ediblər. Amma biz hal-hazırda sözü gedən nəğməyə instrumental formada kemançanın diliyle dinleyeceğiz. Söhbət Şəfiqə Eyvazovanın ifasından gelir.